Nərvala dayı, bu diskin əvvəlki vəziyyətini bir dənə ekrana ver. Verdin, camaat baxır. Bir dənə bax, qaranın 7-ci qatı, bir dənə bax gör necə olur. Bax, qumlama ilə tərtəmiz eləmişik. Bir dənə buna bax, 360. Görürsən? İdeal, toz boya, vərəq. Tərtəmiz. Hətta bunu pakovkalayıb sıfır adı ilə də sata bilərsən. Bu disk isə başqa yerdən gəlib yanımıza. Vəbşim, normal söhbətdə 2 həftədir disk rənglənmir. Gəldilər, qoydular bir günə. Tak tak, vəsə, qara oldu, verdi getdi. Axıntısı yox, tozu yox, nöqtəsi yox, toçkası yox, heç nəyi yox. Zavod necə buraxır, ondan hətta bir dənə plus yuxarı biz buraxmışıq, vermişik. Vəssalam, xeyirli uğurlu olsun. 190 manat. Montaj, demontaj, qumlama, toz boya hamısı içində balans olunub, vururuq maşın altına gedir.